Aşık Muşkulat lakabli aktyor Elnur Mahmudov sosyal media hesabında maraqlı paylaşım edib. Bir qaz ölkə azı istinadən bildirir ki, aktyor əvvəllər polis əməkdaşı kimi fəaliyyət göstərib. O, bununla bağlı polis geyimində olan görünüşünü Instagram hesabında yayımlayıb. Polis həqiqətən də çətin və məsuliyyətli peşədir. 5 il polis işlədim. Bu işin nə qədər əziyyətli olduğunu yaşamışam. Hər şey kənardan göründüyü kimi deyil. Qurunun oduna yaş da yanar. Bu hər yerdə belədir. Əgər hansısa polis əməkdaşı xidmətdə olduğu zaman nöqsana yol verirsə, bunu başqalarına da şamil etməyək. Bu karantin ərəfəsində onların məsuliyyəti iki qat artır. Ən azından polis dostlarımı və ailəmizin polis üzvü olan doğma qardaşımı kənardan etdiyim müşahidələrim bunu deməyə əsas verir, deyə o qeyd edib.